Realdasız. Ötən gün gecə saatlarında Xaçmaza yağan leysan yağışları bir sıra fəsadlara səbəb oldu. Belə ki, şəhər mərkəzi ilə yanaşı rayonun bir neçə kəndinə, o cümlədən hazırda olduğumuz Qaraçı kəndindən də ciddi ziyan dəyib. Belə ki, hazırda görürsüz, evləri su basıb, həyətlərə girmək ümumiyyətlə mümkün deyil. Eyni zamanda əkin sahələrinə də müəyyən ziyan müşahidə olunur. Hazırda kəndə dəyən ziyanla bağlı daha ətraflı məlumatı bizə Qaraçı bələdiyyəsinin sədri məlumat verəcək. Azər müəllim, özünüzü təqdim edin, özür istəyirəm. Qaraçı bələdiyyəsinin sədri Azər Abbasov. Azər müəllim, nə kimi ziyan dəyib kəndə? Bu haqda məlumat verərdiniz. Müəllim, təxminən dünən saat 6-dan yağan bu leysan yağışları gördüyümüz kimi bu fəsadları yaradıb. Təxminən 30 ev ziyandır, ziyan çəkib. Demək olar ki, dünəndən bu yana işıq da, elektrik enerjisi də yoxdur. Elektrik enerjisinin olmaması da böyük maniyələr yaradır biz üçün. Çünki bəzi evlərin padvalları sunan doluydu. Hər halda elektrik enerjisi olsaydı, motorlarla, zanla suyu çəkib bir təhər nəsə evlərdən bayra vurmaq olardı. Ondan əlavə əkin sahələrdir, bağlardır. Gördüyümüz kimi hamı su altındadır. Texnik işləyir. Əlimizdən girən edirik ki, bu fəsadları aradan qaldıraq. Təşəkkürlər. Bəli, gördüyünüz kimi hazırda Qaraçı kənd sakinlərindən birinə məxsus olan həm ev, həm də təsərrüfatı görürsünüz. Ümumiyyətlə, daxil olmaq mümkün deyil həyət yanı sahəyə. Evə isə ümumiyyətlə, ev suyun altında qalıb və mümkün deyil. Və bu yaranan bu çətinliyin aradan qaldırılması istiqamətində hazırda texnikada işləyir ki, sel sularını bir istiqamətə yönəltsinlər. Eyni zamanda hazırda görmək mümkündür. Əkin sahələrinə də ciddi ziyan dəyib. Əkin sahələri su altında qalıb. Onu da qeyd edim ki, təkcə Qaraçı kəndi deyil, eyni zamanda rayonun Gülalan və digər kəndlərində də yağış suları ciddi ziyan törədib. Biz həmin baş vermiş ziyanlarla bağlı, dəymiş ziyanla bağlı ən son məlumatları sizlərə çatdırmağa çalışacaq. Odur ki, realda qalın.